Azərbaycanın şimal rayonlarına qar yağması ilə əlaqədar dağlıq ərazilərdə temperatur mənfi 8 dərəcəyədək aşağı düşüb. Qubada yerləşən Şimal-Şərq Regional Hidrometeorologiya Mərkəzindən bildiriblər ki, ən aşağı temperatur Quba rayonunun Qırız və Xınalıq kəndində qeydə alınıb. Ən çox yağıntı da Qubanın Qırız kəndinə düşüb. Hazırda bu kənddə 6 sm qalınlığında qar var. Xınalıq kəndində 4, Xaltanda 3, Qubanın rayon mərkəzində isə 1 sm qalınlığında qar yağıb. Xızının Altağac qəsəbəsində isə qarın qalınlığı 4 sm-dir.